Rap balaca olanda mən onunla başlamışam məşğul olmağa. Əvvəl birləri, ikiləri, sonra üstə gəlləri vurmaları və yavaş-yavaş kətinləşdirdik. Sonra elə bir vaxtı gəlib çatdı ki, artıq mən öz nəyi bilirəmsə, riyaziyyatdan hamısı demişəm, artıq biz məcbur olduq ki, müəllimi cəlb edərək, edək riyaziyyat müəllimi, Namiq müəllimi. Keçən ilin sentyabr ayından Ruslanla xüsusi proqram üzrə məşğul olmağa başlamışam. Kiçik yaşlarından yüksək riyazi qabiliyyəti üzə çıxdı və məşğul olduğum müddətdə Ruslan xeyli irəli getdi. Bunun cavabı 26 oldu. Düzdür Ruslan. Və hal-hazırda Ruslan 6-cı sinifin proqramını demək olar ki, tam bitirib, baxmayaraq 2-ci sinif bitirir özü. Bəzi mövzular üzrə o hətta nəinki 6, 9, 10-cu sinif proqrama uyğun çalışmaları hesablaya bilir, yəni həll edə bilir. Uzanmışdı kravatda, deyirəm, sən yenə yenirsən, uzanmışam, deyir. Deyirəm, işlə məşğul edirsən ki, bu gün heç nələməmsən ki, riyaziyyatdan heç nələməmsən ki, deyir, yox, hərəsim yox, deyir. Açdım videonu, deyirəm, gəlmədə bir çəkək, nəyi bilirsən, bilmirsən, yoxluyum, görürüm səni. Açdım, çəkirəm, sual verir, o cavab verir və xoşuma gəldi yüklədim YouTube-a. Bir gündə zəng vurdu Rusiyadan, Rusiya telekanalı redaktoru, biz uşağı bəyənmişik, çağırıq sizə. Удивительный люди, передача Белиша. Руслан Сафаров. Следующий пример на экране. Шестилетний Руслан Сафаров. Встречайте! Один. Один? Да. Правильный ответ. Руслан, нашел нам сон, а ты меня чем да саймур, что это? Хам Руслан, знаешь, мы варам, йохам. Hətta bir dəfə biz yeni qayıtmışdıq Moskvadan və bir dəfə biz Şükürdən keçərkən dövlət yol polisinin əməkdaşları saxlayıb maşını, çıxıb hərbi salam verib Ruslana, təbrik etdilər. Bu hadisə mənə çox kövrəldi. Azərbaycan British College tərəfindən gəldi təklif. Biz getdik, baxdıq, çox bəyəndik. Çox gözəl şərait olan məktəbdir, amma bir az kətlin çəkirdik ki, o baxımdan ki, Bakıda qalmağa yerimiz yoxdur və işimiz həm mənim, həm yoldaşımın burada olduğundan bir az bu məsələ tam həll etməmişik biz, gedib də gəlir. Amma çox istəyərim ki, o gedib oxusun orada.